ABŞ Dövlət Departamenti İrəvan və Bakı ciddi irəliləyişlər əldə edib. Xəstəxanalara hepatit A viruslu xəstələr müraciət edir. İlk türk astronavt Alper Gezer Avcı kosmosa yola salındı. Fransa səfiri Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb. Sabahınız xeyir, gününüz uğurlu olsun. Səhər agenti Real TV-nin efirində öz işinə başlayır. Yaxın 2 saat ərzində ölkə və dünya gündəmində olan ən son məlumatlarla qarşınızda olacağıq. Studiyada Vəfa Ağabalayevad. Biz Ermənistan və Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü dəstəkləyirik. Bu barədə ABŞ Dövlət Departamentinin sözçüsü Matthew Miller briefingdə bildirib. Onun sözlərinə görə son bir ildə İrəvan və Bakı ciddi irəliləyişlər əldə edib. Bakı və İrəvan son bir ildə sülhün əldə olunması istiqamətində ciddi irəliləyiş əldə edib. Ümid edirik ki, onlar bu sürəti saxlamağa davam edəcək və bir-birinin suverenliyini və ərazi bütövlüyünü tanıyan davamlı sülh müqaviləsi imzalayacaqlar. İlk türk astronavt Alper Gezer Avcı yanvarın 19-u Türkiyə saatı ilə saat 00:49-da kosmosa yola salınıb. Alper Gezer Avcının olduğu Dragon Corps-lu Falcon 9 daşıyıcı raket vasitəsilə NASA-nın Floridadakı Kennedy Kosmik Mərkəzindən Beynəlxalq Kosmik Stansiyaya göndərilib. Real TV-nin Türkiyə bürosu Dərya Nurun sujeti var, baxaq. Sen uzaya gideceksen uçmayı da biliyorsundur herhalde. Evet doğru. Jet pilotuyum. 22 yıldır uçuyorum. Hayal edildi, gerçek oldu. Türkiyəli astronavt kosmosa uçdu. 22 illik pilotluq təcrübəsi Mahir F-16 pilotunu kosmosa çıxardı. Türkiyənin ilk kosmik səyyahı Alper Gezer Avcının da olduğu SpaceX-in kosmik gəmisi Floridadakı Kennedy kosmik mərkəzindən uğurla buraxıldı. 3, 2, 1, ignition, engine full power, and lift off. Uçuş planlandığı kimi Bakı vaxtı ilə gecə saat 01:45-də gerçəkləşdi. Türkiyə ilə yanaşı İsveç, Amerika Birləşmiş Ştatları və İspaniyadan olan 4 nəfərlik heyət 14 gün dünyadan uzaq kosmosa yaxın olacaqlar. Alper Gezer Avcı Türkiyə üçün kosmosda xərçəngdən immun hüceyrələrinə, yosunlardan propolisə qədər elmi çalışmalara təsir edəcək araşdırmalar da daxil olmaqla 13 təcrübə aparacaq. Fələstinli NASA mühəndisi Luay Elbəsioni deyir ki, bu səyahət Türkiyə üçün çox vacib addım idi. Bu çox həyəcan verici bir hissdir və düşünürəm ki, bu addım Türkiyə üçün çox böyük bir uğurdu. Həmçinin gələcək nəsillər üçün mühüm hadisədir. Türkiyənin artıq öz peyk proqramlarda mövcuddur. Bu proqramın həyata keçirilməsi isə ölkə üçün kosmik texnologiyalar sahəsinin inkişafında növbəti uğurdu və bu, həmçinin kosmik sahədə elmin inkişafı baxımından da çox ümid verici bir hadisədir. Türkiyənin kosmosa ilk dəfə astronavt göndərməsi olduqca həyəcanla qarşılandı. İstanbulda Taksim meydanında qurulan çadırın ətrafına toplaşanlar gecə boyu qürur dolu hisslər yaşadı. Gerçekten büyük bir adım bizim için, hepimiz için ve inanıyorum ki bu adımların devamı da gelecek. Özellikle biz gençler olarak bunun devamını getireceğimizi şimdi buradan söz verebilirim. Türkiye'nin böyle bir kalkınış yapması ve böyle uzaya bir roketimizi göndermemiz gerçekten çok güzel. Bu yakın zamanda zaten Türkiye 100 yılı projesiyle de bir sürü yeni gelişmelerimiz var. Kızıl Elma, Bayraktar TB2 ve benzeri gibi. Bunun da gerçekleşmesi gerçekten çok güzel. Hayırlı uğurlu olsun vatanımıza. Benim en çok önemsediğim şey de hani bunu izleyen bir çocuğa ilham olması. Ya birileri bunu yapıyor, bak bizim ülkemizde gitmiş, bir astronot mu olmuş, ben de olabilir miyim? Acaba ben de bunun hayalini kurmaya başlasalar bile yeterli olacak diye düşünüyorum. Alper Gezer Avcı kosmosa Prezident Recep Tayyip Erdoğan'ın ona verdiği bayrağı ve aile üzvlərinin şekillerini de apardı. 36 saatlik uçuşdan sonra Beynəlxalq Kosmos Stansiyasına çatacak astronavtlar təəssüf ki yol boyu yata bilmeyecekler. 14 gün boyunca Türkiyəli astronavt
kosmosda kalacak. Onun xüsusi qidalarla qidalanması gerektir. Bəs kosmosa uçarken o qidalar necə götürüldü? Ümumiyyətlə, astronavt orada necə qidalanacak, necə dincələcək, necə yatacak? Bu barədə proses boyu onunla beraber olan müsahibimdən soruşduq. Öncelikle yiyeceklerin gidişi alperlerle beraber olmuyor. Onların kapsülünden daha önce o yiyecekler zaten oraya gitmiş durumda. Belli bir menü içinden, yani oldukça geniş bir menü üzerinden aslında her astronot kendi tercihlerini yapabiliyor. Bu yiyecekler özel olarak uzay kalifiye hazırlanmış durumda. Uzay kalifiye hazırlamak ne demek? Orada hiçbir şekilde bozulmayacak şekilde hazırlanması lazım. 14 gün boyunca taze kalabilecek yiyecekler seçiliyor tabii ki. Bunun için de özellikle suyu alınıyor ve kurutuluyor bu yiyeceklerin çoğu. Orada tekrar yenilebilir hale getirilmek üzere. Yer çekimi olmadığından dolayı sürüklenip uzay istasyonunda yanlış yerlere gitme şansı var bunu farkında olmadan. Bu nedenle onları sabitleyecek bir mekanizmanın, işte hamak benzeri bir mekanizmanın içinde aslında uyuyorlar. Bir başka önemli konu, uzay istasyonunda yanlarında bir fanla beraber uyuyorlar. Bu da gene teknik bir konu, hayati tehlike oluşmasın diye. Gazlar da çünkü dünyadaki kadar hareketli değil. Orada da gaz birikimleri olabiliyor. Kendi karbon, ürettiğiniz karbondioksit sizi zehirleyebiliyor. Etrafınızda, kafanızın etrafında bir baloncuk oluşturup. Dolayısıyla bir unu dağıtmak için sürekli bir fan var yakınınızda. Bununla uyuyorsunuz. Planlamada bir değişiklik olmazsa 14 gün sonra Grev Dragon adlı kosmik gemi yere inecek. Geri dönüş müddəti isə en az bir gün çekecek. Xətai rayonu Gəncə prospektindəki 9 mərtəbəli yaşayış binasının liftində vətəndaşlar köməksiz vəziyyətdə qalıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Bakı Regional Mərkəzinin xilas ediciləri cəlb olunub və əməliyyat şəraiti qiymətləndirildikdə məlum olub ki, elektrik enerjisinin kəsilməsi səbəbindən 9 mərtəbəli çox mənzilli yaşayış binasının lifti 6-cı mərtəbədə dayanıb və ikisi az yaşlı olmaq 3 nəfər vətəndaş liftdə köməksiz vəziyyətdə qalıb. Xilas edicilər xüsusi alət və avadanlıqlar vasitəsilə liftin qapısını açaraq köməksiz vəziyyətdə qalan sakinləri xilas ediblər. Fransa səfiri Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaharova bildirib. Onun sözlərinə görə Xarkovda fransız muzluların diskalasiya məntəqəsinin vurulmasından sonra səfir nazirliyə çağırılıb və qeyd edək ki, Rusiya ordusu Xarkovda yerləşən fransız muzlulardan ibarət qruplaşmanın yerləşdiyi müvəqqəti diskalasiya məntəqəsini vurub, nəticədə çox sayda fransız, o cümlədən digər ölkələrdən olan əcnəbi muzlular həyatlarını itiriblər. Və keçid almaq istəyirəm NATO ilə bağlı xəbərə. NATO 90 minə yaxın hərbiçinin cəlb olunacağı hərbi təlim keçirməyə hazırlaşır. Bu barədə ABŞ ordusunun generalı və Amerika Birləşmiş Ştatlarının Avropa komandanlığının komandanı Christopher Gerard Cavoli bildirib. Onun sözlərinə görə NATO müttəfiqlərindən və İsveçdən gələcək təxminən 90 min hərbiçi gələn həftə başlayaraq və may ayına qədər davam edəcək Steadfast Defence 2024 kimi tanınan 10 illiklər ərzində ən böyük təlimdə iştirak edəcək və Steadfast Defender 2024 adlı təlim soyuq müharibə bitdikdən sonra hərbi ittifaqın ən böyük təlimi olacaq və bildirilib ki, təlimin ssenarisi Rusiyanın alyans ərazilərinə şərti hücumu ilə bağlı olacaq və qeyd edək ki, soyuq müharibə bitdikdən sonra bugünə qədər NATO-nun ən böyük təlimi 2018-ci ildə Norveçdə keçirilib, təlimə təxminən 51 min əskər cəlb edilib. NATO-nun indi planlaşdırılan daha böyük olan sonuncu manevri Sovet İttifaqının dağılmasından əvvəl baş tutdu və 1918-ci ildə və 1988-ci ildə təxminən 125 min NATO əskəri hərbi təlimdə iştirak edib. Və bir neçə gündür ki, dünya mediasının müzakirə etdiyi xəbərə keçid almaq istəyirəm. Yaxın şərqdə vəziyyət gərgin olaraq qalır və Pakistanın, İranın raket hücumuna cavabı müharibəni yaxın şərqin sərhədlərindən kənarına
çıxardı. İslamabadın əməliyyata verdiyi kod adı xüsusi diqqət çəkdi. Belə ki, Mərk Bər Səmarç və 1979-cu İslam inqilabından sonra İran şəhərlərinin meydanlarında ABŞ və İsrailə qarşı səsləndirilən şuarlardır. BMT-nin baş katibi Antoni Guterres İran və Pakistanı vəziyyətin daha da gərginləşməsinin qarşısını almaq üçün təmkinli olmağa çağırıb. Bu barədə təşkilatın baş katibinin rəsmi nümayəndəsi Stefan Dujarikin bəyanatında deyilir. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden jurnalistlərə açıqlamasında bildirib ki, İran və Pakistan arasında bu həftə baş verən toqquşmalar İranın regionda çox da bəyənilmədiyini göstərir. Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby gərginliyə görə İranı tam edib. O, Pakistana hücumun İrana regionda sabitliyi pozan davranışının daha bir nümunəsi olduğunu deyib. Nəzərə çatdıraq ki, Pakistan ötən gün İrana 7 dəfə raket zərbələri indirib. Rəsmi məlumatlara görə zərbələr İranda yaşayan Bəluç separatçılarının evlərinə indirilib. Lakin Sepah obyektinin də hədəf alındığı bildirilir. Pakistan Xarici İşlər Nazirliyinin yaydığı rəsmi bəyanatda bildirilir ki, əməliyyat çərçivəsində İranın Sistan və Bəlucistan əyalətində yerləşən terrorçu sığınacaqlarına zərbələr indirilib. Mövcud kəşfiyyat məlumatlarına əsasən, həyata keçirilən Mərk Bər Sərmaçar kod adlı əməliyyatda bir neçə terrorçu məhv edilib. Sonda əlavə edilib ki, İran qardaş ölkədir və Pakistan xalqı İran xalqına böyük hörmət, eləcə də məhəbbət bəsləyir. Yeri gəlmişkən, İranla münasibətlərin gərginləşməsi fonunda Pakistanın baş naziri Davosda Dünya İqtisadi Forumuna səfərini yarımçıq qoyub və təcili olaraq İslamabada qayıdıb. Ekspertlər bildirir ki, Bəluç separatçıları həm Tehran, həm də İslamabad üçün baş ağrısıdır. Ona görə də onlar bu əməliyyatla birlikdə aparmalı idilər. Lakin rəsmi Tehran, İslam İnqilabı Keşikçiləri Korpusu vasitəsilə bu müstəvidə əsas oyunçu olduğunu göstərmək istəyir. Nəticə isə Sepahın gözlədiyi kimi olmadı. Belə ki, İran rəhbərliyi İraqda ABŞ və Kürd hərbiçilərinin bazalarını hədəfə alaraq vurandan sonra cavab görmədiyi üçün Pakistanla da eyni variantın keçərli ola biləcəyini düşünürdü. Analitiklər deyir ki, İranın raket və PUA zərbələrindən dərhal sonra Pakistan Xarici İşlər Nazirliyi Tehrandakı səfirini geri çağıraraq ölkənin cavab haqqı olduğunu vurguladı. Ardınca Pakistan İran ərazisindəki hədəflərə dəqiq zərbələr indirdi. Beləliklə, 1980-1988-ci illərdəki İraq-İran savaşından sonra ilk dəfə İran ərazisi raket zərbələrinə məruz qaldı. Ümumiyyətlə qeyd etmək lazımdır ki, yaxın şərq müharibəsi o qədər geniş miqyas alıb ki, bu prosesə digər ölkələr də qoşulub və ərəb ölkələri İsrail-Həmas münaqişəsinin həlli üçün plan təqdim edəcək. Bax, bununla bağlı Financial Times qəzeti məlumat yayıb və məlumata əsasən ərəb ölkələrinin bir neçə həftə ərzində təqdim etmək niyyətində olduğu plan təkcə İsrail-Həmas arasında gərginliyin azaldılması deyil, eyni zamanda Yaxın Şərqdə daha qlobal münaqişənin o qarşısını almağa da hədəflənib. Çünki artıq prosesə İran, İraq, Amerika Birləşmiş Ştatları, digər ərəb ölkələri, Pakistan qoşulub və bu da elə regionda gərginliyin artacağına zəmin verir. Məhz bu səbəbdən də ərəb ölkələri artıq narahat olmağa başlayıb. Hətta desək ki, Amerika Birləşmiş Ştatları da narahat olur, yəqin ki, yanılmarıq və İsraillə Amerika Birləşmiş Ştatları arasında da artıq fikir ayrılıqları var və nəşr qeyd edir ki, bu təşəbbüs həm də Fələstin dövlətinin tanınması və BMT-yə tam üzvlüyünün verilməsi üçün qərb ölkələrinin razılığını almağa da icazə verəcək və bunu da nəzərdə tutur və ərəb rəsmiləri artıq planı Amerika Birləşmiş Ştatlarına və Avropa ölkələrinə müzakirə üçün təqdim ediblər. Təbii ki, yaxın şərqlə bağlı başqa xəbərlərimiz də olacaq, amma hazırda keçid almaq istəyirəm hava ilə bağlı məlumata və hidrometeoroloqlar bugündən başlayaraq güclü küləyin əsəcəyi ilə bağlı xəbərdarlıq ediblər. Cənub-qərb küləyinin saniyədə 15-18 metrə çatacağı proqnozlaşdırılır və daha ətraflı məlumatı almaq üçün biz hazırda əməkdaşımıza bağlanırıq. O, Milli Hidrometeorologiya Mərkəzindədir. Ləman. Sabahınız xeyir, Ləman. Buyurun, söz sizdədir. Salam, Vəfa. Sabahınız xeyir. Bəli, biz hazırda Hidrometeorologiya Mərkəzindəyik.
Bəli, bugündən etibarən külək və yağıntılı havanın müşahidə olunacağı gözlənilir. Daha ətraflı məlumat üçün isə yanımda mütəxəssis Fidan Hacıyeva var. O bizə hava haqqında ətraflı məlumat verəcək. Fidan xanım, xoş gördük sizi. Buyurun, ətraflı məlumatı sizdən öyrənək. Salam, sabahınız xeyir. Bugün Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gündüz yağıntılı olacağı gözlənilir. Cənub külək əsəcək, havanın temperaturu gündüz 7-10 dərəcə isti olacağı gözlənilir. Sabah Bakıda və Abşeron yarımadasında yağmursuz hava şəraiti müşahidə olunacaq. Yaxın 2 gün ərzində Azərbaycanın bölgələrində hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaq. Qərb küləyi ayın 19-da ara bir güclənəcək. Havanın temperaturu gündüz 11-16 dərəcə isti, dağlarda isə 1-6 dərəcə isti olacağı gözlənilir. Qarabağ və Şərqi Zəngəzur bölgəsindən zəhmət olmasa. Orada da yağmursuz hava şəraiti müşahidə olunacaq, bəzi yerlərdə ara bir duman olacaq. Təşəkkür edirəm, çox sağ olun. Qeyd edim ki, Hidrometeoroloji Proqnozlar Bürosunun mütəxəssisi Fidan Hacıyeva bizə hava haqqında ətraflı məlumat verdi. Bizim çatdıracaqlarımız bu qədər. Vəfa, söz yenidən sizdədir. Təşəkkür edirik Ləman. Qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda əməkdaşımız Ləman Bayramlıdır və o Milli Hidrometeorologiya Mərkəzindən hava ilə bağlı ən son məlumatları ötürdü. Mən isə keçid almaq istəyirəm yollardakı vəziyyətə və Bakının bəzi yollarında tıxac var. Bununla bağlı Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzindən məlumat verilib və qeyd olunur ki, Bakının 12 küçə və prospektində hazırda sıxlığın olduğu müşahidə edilir. Bunlar Heydər Əliyev prospekti, Kənar Yol Mərkəzi istiqaməti, Ali Mustafayev küçəsi, Ziya Bünyada prospekti istiqamətində, Bakı-Sumqayıt şosesi, 20 yanvar dairəsi və 20 yanvar metro stansiyasının ətrafı, Binəqədi şosesi, Azadlıq prospekti metro stansiyasının yaxınlığı, Tbilisi prospekti və Xətai prospekti, Heydər Əliyev prospekti istiqamətində gedən yol Üzeyir Hacıbəyov küçəsi, Cavanşir körpüsündən Azadlıq prospekti ilə kəsişməyə qədər və Babək prospektində də eyni zamanda hazırda sıxlığın olduğu müşahidə edilir. Mərkəz istiqamətinə gedən yolda da Qara Qaray prospekti, Qara Qaray metro stansiyasından Koroğlu metro stansiyasına gedən yolda da hazırda sıxlıq var. Və Mikayıl Əliyev küçəsi neft emalı zavodunun yanından Koroğlu metro stansiyası istiqamətinə qədər, yəni dairəyə qədər hazırda sıxlığın olduğu müşahidə olunur. Sabunçu Zabrat şosesi, Koroğlu metro stansiyası istiqaməti və Rəşid Beyputov küçəsi mərkəzi bank istiqaməti və mərkəzi bankla belə deyək, yolda dayanan, kəsişməyə gedən yollarda da hazırda tıxacın olduğu məlumatı var və bu məlumatı Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzi təqdim edib. Mən isə vaxt itirmədən keçid almaq istəyirəm qəzetlərimizə. Baxaq manşet xəbərləri olaraq bugün olan xəbərlər nədən ibarət? İlk olaraq başlayaq Azərbaycan qəzetindən. Azərbaycan neokolonializmə qarşı mübarizəni prioritet istiqamətlərdən biri kimi müəyyənləşdirib. Bununla bağlı məhz Azərbaycan qəzeti bir məqalə dərc edib və dünən biz Real Televiziyası vasitəsilə Prezident İlham Əliyevin qəbulu ilə bağlı məhz Senegal ölkəsinin ölkəmizə yeni təyin olunan səfiri ilə bağlı biz məlumatı izləyicilərimizə təqdim etmişdik və Azərbaycan qəzetinin də elə bu siyasəti, yəni Fransa dövlətinin neokolonial siyasəti barədə qəbulu da daxil olmaqla məqalə dərc edib və Azərbaycanın təcrübəsi Senegal üçün çox maraqlıdır deyə bir məqalə də var və burada Azərbaycan Prezidenti İlham Əliyevin Senegalın ölkəmizə yeni təyin olunan səfiri ilə bağlı görüşdə səsləndirilən fikirlərdən birinə istinadən xəbər paylaşıb və təbii ki, Azərbaycan təcrübəsi Senegal üçün eyni zamanda digər Afrika ölkələri üçün maraqlıdır və yeni səfir iki tərəfli əlaqələrin inkişafı üçün səylərini əsirgəməyəcəyini də bəyan etmişdi bu görüşdə. Və keçid alaq növbəti qəzetimizə. Respublika qəzeti isə yazır, müasir çağırışların hədəfi yaşıl enerji və keçid. Söhbət təbii ki, Azərbaycanın yaşıl enerji sahəsindəki apardığı o işlərdən gedir. Hansı ki, Qarabağı yaşıl enerji sahəsinə çevirməyi planlaşdırır Azərbaycan və tez bir zamanda Qarabağdakı yaşıl enerji potensialı dünyaya Azərbaycan brendi kimi təqdim olunacaq. Eyni zamanda noyabr ayında Azərbaycanda keçiriləcək COP29 tədbirinə də toxunulur və COP29 tədbiri
həm Azərbaycanın yaşıl enerji sahəsindəki işlərini dünyaya çatdıracaq, həm də ölkəmiz beynəlxalq tədbirə, daha bir beynəlxalq tədbirə ev sahibliyi edəcək və bu istiqamətdə Azərbaycan həm qonaqları öz ölkəsində qarşılayacaq və həm də ki bizim o enerji potensialımızı və ekologiya sahəsindəki işlərimizi dünyaya təqdim edəcək və keçid alaq növbəti qəzetə. Səs qəzeti isə yazır, senatın qətnaməsi Macron izi söhbət Fransa senatının Azərbaycana qarşı qəbul etdiyi həmin o qətnamədən gedir. Söhbət nədən gedir? Təbii ki, Fransa senatı niyəsə düşündü ki, Azərbaycan Qarabağda yaşayan erməniləri, hansı ki köçürülmüş erməniləri öz ərazilərindən qovub, baxmayaraq ki bu sözlərinə Ermənistan deyir, nə də ki Qarabağ ərazisini tərk edib öz xoşu ilə gedən ermənilər. Heç bir tərəf bu fikirləri səsləndirməsə də Fransa tərəfi, əlaxsus Fransa senatı Azərbaycana qarşı sanksiyaları belə deyə, nəzərdə tutan bir qətnamə qəbul etdi və təbii ki bu isə öz növbəsində Fransa senatının timsalında məhz Emmanuel Macron siyasətidir və təbii ki Fransada baş verən hadisələri də göz ardı etmək olmaz. Çünki Fransanın müəyyən dairələri və ələxsus qərbdə çalışan müvafiq strukturlarda fəaliyyət göstərən ictimai şəxsləri, dırnaqarası ictimai şəxsləri Azərbaycana qarşı bəyanatlar səsləndirirlər. Azərbaycana qarşı, Azərbaycanın haqlı savaşına qarşı və informasiya savaşına qarşı çıxırlar və qeyd edirlər ki, güya ki nə COP29 Azərbaycanda keçirilməlidir, nə Azərbaycan öz ərazi bütövlüyünü tam bərpa etməliydi. Bunların heç biri baş verməməliydi. Təbii ki, bunun da səbəbi var. Çünki Emmanuel Macronun siyasətində erməni lobbisinin əvəzsiz rolu var. Və hazırda bizim qısa fasiləmiz var. Bir neçə dəqiqədən sonra yenidən studiyadayıq. Kanalı dəyişməyin, realda qalın. Hazırda Azərbaycanda da digər ölkələrdə olduğu kimi yoluxucu xəstəliklərlə bağlı epidemioloji vəziyyət sabit deyil. Bakı şəhər, Suraxanı rayon, Əmircan və Bülbülə qəsəbələrinin əhalisi arasında 2023-cü ilin dekabrından başlayaraq yoluxucu hepatit A virusu xəstəliyi yayılıb. Yerli əhali buna kanalizasiya sularının içməli suya qarışmasının səbəb olduğunu deyir. Paralel olaraq ölkə ərazisində qızılca xəstəliyinin də yayılması davam edir və 2023-cü ilin payız mövsümü başlayandan uşaqlar və böyüklər arasında qızılca xəstəliyi çoxalıb. Ötən ilin 11 ay ərzində Azərbaycanda 1493 nəfər qızılcaya yoluxub. Halbuki 2022-ci ildə yoluxma 1 nəfər olmuşdu. Son zamanlar boğaz, oynaq ağrısı, burun tutulması kimi simptomlar da müşahidə edilən xəstəliklərdə artım var. Hətta bəzi xəstələrdə iyi bilmə, dad bilmə duyğusunun itirilməsi də müşahidə olunur. Xəstələr bunun COVID-19 virusunun yeni variantlarından biri olduğunu düşünərək təşviş keçirirlər. Epidemioloji vəziyyət, xəstələrə qarşı mübarizə və ümumiyyətlə bu tədbirləri necə reallaşdırmalıyıq? Studiyamızın qonağı var, Təbibin Departament rəhbəri Yaqut Qarayevadır. Yaqut xanım, salam, xoş gəlmişsiniz. Salam, sabahınız xeyir. Yaqut xanım, təəssüflər olsun ki, son zamanlar xəstəliklər artır, hətta bu bir xəstəlik deyil, bir neçə xəstəlikdir. Əhali arasında da bəzi təşvişlər var və son zamanlar hepatit A ilə bağlı, yəni belə deyək, sarılıq xəstəliyi kimi tanınan o xəstəliklə bağlı da həyəcan təbiri çalınıb. Çünki bəzi Bakı kəndlərində kanalizasiya suyunun içməli suya qarışdığı kimi ehtimallar var. Təbii ki, bu fərziyyələrdir. Və əhali düşünür ki, sarılıq xəstəliyi, yəni hepatit A xəstəliyi sudan keçir onlara. Ümumiyyətlə, sarılıqla bağlı, hepatit A ilə bağlı ölkədə vəziyyət necədir və həqiqətənmi bu içməli sudan keçir? Birinci bildirmək istəyirəm ki, təbib, mən təbibin nümayəndəsi olaraq bizim əsas yəni işimiz, vəzifəmiz müəssisələrimizə müraciət edən xəstələrə tibbi xidmət göstərməkdir və bununla əlaqəli olaraq artıq noyabr ayının axırlarından bizə bəzi məlumatlar, xüsusən də yoluxucu xəstəliklər şöbəsi olan xəstəxanalarımızdan daxil olmağa başlamışdı ki, hepatit A xəstələri müraciət edir. Müraciət edə bilər. Bu da hər zaman olan bir xəstəlikdir. Amma lokal
lokal, yəni kiçik ocaqlar, ailə içi ocaqlarda adətən qeyd alınır və artıq noyabrın axırından belə bir məlumatlar var idi ki, xəstələr müraciət eləyir və bizim əsas üzərimizə düşən o məqamda iş hər bir xəstə haqqında, hətta şübhəli belə olsa, mütləq olaraq ərazi üzrə gigiyena epidemiologiya mərkəzinə məlumat verməkdir ki, biz bunu mütləq icra edirdik. Yəni, təəssüf ki, biz düşünürdük ki, bu hallar çox qısa bir zamanda yəni azalacaq bu hallar, yəni bunun qarşısı alınacaq, amma tədricən dekabr ayında siz də qeyd etdiyiniz kimi bu saylar artmağa başladı və məhz düz qeyd etdiniz ki, Suraxanı rayonu ərazisindən daxil olan xəstələr daha çoxdur. Biz bu xəstələrin tibbi xidmətinin göstərilməsi üçün Sabunçu rayonunda yerləşən Sabunçu tibb mərkəzinin yoluxucu xəstəliklər şöbəsini xüsusi olaraq ayırdıq. Dərhal qəbul olunan xəstələrin arasında həm uşaqlar var, həm böyüklər var. Təəssüf ki, uşaqları müalicəsini təmin etmək üçün bir sayılı uşaq yoluxucu xəstəxanasının bir korpusunu ayırdıq. Yəni, hal-hazırda, bəli, təbib tabiçiliyində olan tibb müəssisələrində gepatit A diaqnozu ilə müalicə alan və yaşayış yeri olaraq Suraxanı rayonunu qeyd edən xəstələrimiz var. Və siz Bakı ərazisində qeyd etdiniz. Regionlarda vəziyyət necədir bununla bağlı? Bir müddət bundan əvvəl, bəlkə də xatırlayırsınız, mətbuatda da bu işıqlandırılmışdı. Yevlax və Mingəçevir rayonu və Mingəçevir şəhərində olmuşdu belə hadisələrimiz, amma onda da biz birlikdə gigiyena epidemiologiya mərkəzləri ilə birlikdə, yəni bu məsələn əks epidemik tədbirlərin görülməsi ilə həll olunmuşdu yəni. Yaqut xanım, əhali düzgün mü fikirləşir? Həqiqətən mi sudan keçir hepatit xəstəliyi? Ümumiyyətlə, necə qorunmalı? Bir növ bir çağırış etməyinizi istərdim ki, hepatit xəstəliyinə tutulmamaq üçün əhali nə etməlidir? Nədən qorunmalıdır? Kimlərdən uzaq durulmalıdır? Yəni, o danışıq bəzən olur ki, insanlar düşünür, sən sarılı xəstəlisən, mənimlə danışan danışma və yaxud da uzaq durum. Yəni, bu da o xəstəliklər kriteriyalarına aiddir mi? Xeyr, bu xəstəlik heç bir halda danışmaqla yoluxan, havadamcı yolu ilə yoluxan bir xəstəlik deyil. Ona görə də açığı epidemioloji olaraq biz bu xəstəlikdən çox qorxmuruq. Çünki ən çox qorxduğumuz epidemiyalara səbəb olan xəstəliklər havadamcı yolu ilə yoluxan xəstəliklərdir. Hepatit A-ya əvvəllər hər zaman çirkli əllər xəstəliyi deyirdilər. Yəni, bu xəstəlik daha çox gigiyenik qaydaların riayət olunması ilə əlaqəlidir. Bu xəstəlik fekal-oral dediyimiz yolla yoluxur. Yəni, bunun yoluxma amilləri daha çox su, qida məhsulları, təmasda da çox yaxın, yəni xəstənin əşyalarının istifadəsi, çox yaxın ailə içi təmaslarda, qab, qaşıq, yəni belə bu əşyaların istifadəsi zamanı baş verə biləcək bir yoluxmadır. Yəni, daha çox gigiyena qaydalarına riayət etməlidirlər. Hal-hazırda bütün dövlət qurumları, əlbəttə bu problemin həlli üçün səfərbər olunub, amma bir müddət, kiçik, qısa bir müddətdə bu problemlər həll olunana qədər, məsələn, o ərazilərdə olan vətəndaşlarımız içmək üçün istifadə etdiyi suya çox fikir verməlidirlər. Məsələn, ən sadə yolu bu suyu qaynadıb içməkdir ki, biz bilirik ki, hər hansı bir virus olsun və ya bakteriya olsun, isti temperaturun artmasına adətən davamlı olmur. Yəni, qaynadılmış suyun istifadəsi, bu kiçik, yenə deyirəm, bu artıq bütün dövlət qurumları bu istiqamətdə tədbirlər görür. Amma bir müddət qorumaq üçün. Sonra əl gigiyenası. Biz o qədər çox əl gigiyenası haqqında danışırıq. Bəzən bilirik ki, yoruruq bəlkə də tamaşıcılarımızı. Amma biz xəstəliyi öz bədənimizə, əlimizlə, yəni ağzımızdan, burnumuzdan yəni salırıq. Bu bir həqiqətdir. Qida hazırlamamışdan öncə, qida qəbulundan öncə mütləq olaraq əllərimizi yəni yaxşı-yaxşı yumalıyıq. Hansı qida ərzaqlarımız var ki, onları bişirmədən istifadə edirik. Məsələn, tərəvəzdir, salatlar, meyvələrdir. Bunları çox yaxşı yumalıyıq və bəlkə də isti su ilə hələlik indiki yəni müddətdə yuğulmağına, təmizliyinə daha ciddi diqqət etməliyik. Yəni və bu şəkildə mən düşünürəm ki, biz bu xəstəlikdən özümüzü qoruya bilərik. Yaqut xanım, hepatit A xəstəliyinin ilkin simptomları nədən ibarətdir? Yəni izləyicilərimiz o hansı simptomları hiss edəndə anlamalıdırlar ki, artıq xəstəxanaya müraciət edə bilərlər, yəni hepatit A xəstəsi ola bilərlər. Açığı bu alovlanmadan
öncə siz mənə bu sualı versəydiniz, mən deyərdim ki, bu çox çətindir. Hal-hazırda tamam fərqli bir situasiyadır. Biz artıq bilirik ki, bəlli bir regionlarda, bəlli bir məktəblərimizdə, uşaqlar arasında təəssüf ki, bəlli bir yerlərdə bu xəstəlik yayılıb. Ona görə də artıq simptom əmələ gələndə bu o ola bilər deyə düşünərik. Amma ümumi olaraq bu xəstəliyin də başlanğıc simptomları, təəssüf ki, bütün başqa infeksion xəstəliklərdə olduğu üçün xüsusi heç bir şeylə fərqlənmir. İnsanlarda halsızlıq, yorğunluq, iştahanın pozulması, qripə bənzər simptomlar deyirik biz, hətta temperaturun qalxması, boğaz ağrısı bu şəkildə ilkin simptom olaraq başlaya bilər, amma sonralarda bəli, xəstəlik inkişaf edərsə niyə buna sarılıq deyirlər, artıq hətta dəri örtülərinin, gözün qışasının saralması kənardan müşahidə oluna bilir, insanlarda biraz qaşınma əmələ gəlir dəridə, ürək bulanma, mədə-bağırsaq sisteminin tərəfindən olan simptomlar da ortaya çıxa bilər, amma təəssüf ki bu artıq xəstəliyin biraz irəliyədən sonra çıxan simptomlardır. Bir də xüsusi bir şey də vurğulamaq istəyirəm. Artıq bugün biz tədbirlər görürük, sabah bu xəstəlik yox olmalıdır, biraz bu xəstəliyə aid deyil. Çünki bu xəstəliyin inkubasyon devri dediyimiz dövr çox uzundur. Ola bilər ki, bir insan xəstəliyə yoluxsun, 30 gündən sonra, 25 gündən sonra artıq özündə bir simptomlar hiss etsin. Yəni, bu qrip kimi bir xəstəlik deyil. Adətən qripdə biz təmasda oluruqsa, 2 gün, 3 gündən sonra dərhal özümüzdə o xəstəlik əlamətlərini hiss edirik. Hepatit A biraz o xəstəliklərdən deyil. Ona görə biz bugün gördüyümüz tədbirlərin nəticəsini bir müddət sonra yəni hiss edəcəyik. Yaqut xanım, mütləq formada xəstəxanalara müraciət olunmalı mı, yoxsa evdə də xəstələr müalicə ala bilərlərmi? Bir də xəstəliyin, o siz qeyd etdiniz ki, inkubasiya dövrü kifayət qədər uzundur. Bəs sağalma müddəti necə? Xəstəxanaya müraciət mütləqdir. Yəni, mütləq bu xəstələr müalicə olunmalıdır. Düzdür, biz qeyd edirik ki, bu xəstəliyin xüsusi bir dərman vasitə ilə, yəni etiotrop biz deyirik, məhz hepatit A virusuna qarşı bir dərmanı yoxdur, yəni elə bir dərmanı yoxdur. Amma bu xəstələr həkim nəzarəti altında olmalıdırlar, dəstək verici müalicələrini almalıdırlar. Çünki bu virus qaraciyəri zədələyən bir virusdur, mütləq nəzarətdə olmalıdırlar, qaraciyər fermentləri, funksiyaları nəzarətdə saxlanılmalıdır. Müalicəsi uzun müddətlidir. Hətta dərman müalicəsi bitəndən sonra belə bu xəstələrin 3 ay, 4 ay, hətta bəzən 6 ay müddətində xüsusi dieta yəni riayət etməkləri, hətta fiziki yəni işlər görülməsində də belə məhdudiyyətlər qoyula bilər bunlara, bəli, və nəzarətdə olmalıdırlar. Yaqut xanım, biz hepatit A ilə bağlı düşünürəm ki, izləyicilərimizin bütün suallarına cavab verdik. Lakin eyni zamanda ölkədə qızılca xəstəliyi ilə bağlı da bir növ həyəcan var idi və eyni zamanda təbibdən də biz çağırışlar eşidirdik. Hazırda qızılca ilə bağlı ölkədə vəziyyət necədir? Çünki bir müddət əvvəl artıq məktəblərdə çox ciddi yayılmışdı və hətta məktəb qaplarından o peyvəndi olmayan və yaxud da notariusdan peyvənddən imtina kağızı olmayan şagirdlər içəri buraxılmırdı. Hazırda ölkədə qızılca ilə bağlı vəziyyət necədir? Hal-hazırda qızılca alovlanması ölkəmizdə davam edir, təəssüf ki, amma nəzarət altındadır. Yəni, nəzarətsiz, yəni deyim ki, epidemioloji vəziyyət nəzarətdən çıxıb xeyir. Biz yəni öz işimizi davam edirik. Bayaq mən qeyd elədim ki, uşaqların, məsələn, kospitalizasiyası üçün bir saylı uşaq yoluxucu xəstəxanasında korpus ayırmışıq. Eyni xəstəxanamız bizim artıq bir neçə aydır ki, qızılca xəstələrimizə də xidmət göstərir. Yəni, təbib tabili tibb müəssisələrində bugün həm qızılca xəstələri üçün xüsusi yataqlar, palatalar ayrılıb, həm hepatit A. Yoluxucu xəstəliklərin belə bir xüsusiyyəti var ki, biz onları, məsələn, bir yerdə müalicə edə bilmirik. Onun üçün bu bizə biraz çətinlik yaradır. Biz mütləq olaraq bu xəstələr ayrı-ayrı şöbələrdə, ayrı-ayrı yerlərdə onlar üçün şərait yaradırıq. Çünki bir yerdə bunları xidmət göstərmək mümkün deyil. Davam edir, amma mən düşünürəm ki, artıq azalmağa doğru yəni tendensiya müşahidə edilməlidir. Çünki bilirsiniz, bir neçə aydır biz çağırışlar eləyirik və vətəndaşlarımız müraciət eləyir vaksinlər üçün. Burada iki vaksin, yəni bilirsiniz, biz hal-hazırda istifadə edirik. Biri 10 yaşa qədər uşaqlar üçün əvvəldən elə ölkənin peyvənd təqvimində olan
üçlü vaksinimizdir, o da davam edir. Bir də Səhiyyə Nazirliyi tərəfindən ölkəyə yeni gətirilmiş və təbib tabiliyi olan tibb müəssisələrinin hamısında bu dəqiqə tətbiq olunan ikili 11-40 yaşında əhali üçün. Kimsə hansı səbəbdənsə, fərqi yoxdur, hansı səbəbdənsə vaxtıyla bu qızılca xəstəliyinə qarşı peyvənd olunmayıbsa, müraciət edib peyvənd oluna bilər. Qızılca ilə bağlı məktəblərdə biz artıq qeyd etdik və siz də peyvəndlərlə bağlı məsələyə aydınlıq gətirdiniz. Lakin bir məsələ də var ki, bəzi müəssisələr, eyni zamanda bəzi məktəblər və yaxud da elə valideynlər öz aralarında belə qərar verirlər ki, mütləq formada dövlət xəstəxanasına, poliklinikalara deyil də özəl xəstəxanalara müraciət olunmalıdır və məhz özəl xəstəxanada vurulan peyvənd, qızılcaya qarşı olan peyvənd daha effektivdir. Dövlət xəstəxanasında bu belə deyil. Həqiqətən mi belədir? Yoxsa bu sadəcə qiymət fərqidir və yaxud da qiymət fərqi nə qədərdir? Birincisi, dövlət müəssisələrində və təbib tabeli olan müəssisələrdə vurulan qızılca peyvəndləri tamamilə pulsuzdur. Orada heç bir qiymət yoxdur. İkincisi, Azərbaycan Respublikasına gətirilən, xüsusən də Səhiyyə Nazirliyi tərəfindən gətirilən bütün dərman vasitələri mütləq olaraq həm Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən istifadəsinə icazə verilmiş, həm də keyfiyyəti mütləq olaraq yoxlanılan bir dərman vasitələridir və həmçinin də peyvəndlər. Xüsusən də dövlət tərəfindən gətirilən peyvəndlərin ölkəyə gətirilməsi, sonra ölkə ərazisində saxlanılması, tibb müəssisələrinə çatdırılması, tibb müəssisələrində saxlanılması və tətbiq olunmasına ciddi şəkildə dövlət strukturları tərəfindən nəzarət olunur. Ona görə də vətəndaşlarımız heç narahat olmasınlar, çox rahat bir şəkildə müraciət edə bilərlər və yüksək keyfiyyətli xidmətlərini alacaqlar. Son zamanlar eyni zamanda qripə oxşar bir xəstəliyin də yayıldığına biz şahidlik edirik. Boğaz ağrısı, quru öskürək, dad itirmə, iyi itirmə kimi simptomları da var və bir növ əhalidə belə düşüncə yaranıb ki, COVID-in yeni ştammıdır. Bu xəstəlik nədir? Buna qarşı peyvənd varmı? Həqiqətən mi COVID-19-un yeni ştammıdır? Bəli, bugün ölkə ərazisində həm COVID-19-un yeni ştamı var, biz yoxdur deyə bilmərik. Çünki testlərimiz də var, həyata keçili diaqnostikanı, vaksinimiz də var. Kim ki, vaxtı ilə peyvənd olunmayıb, yenə də eyni qaydada müraciət edib COVID-19 xəstəliyinə qarşı da peyvənd oluna bilər. Amma COVID-lə bərabər daha, mən deyərdim, bu mənim fikrimdir, mən deyərdim ki, daha ağır kliniki simptomlarla keçən xəstəlik, bu bizim influenza A dediyimiz və yaxud daha sadə dildə qrip dediyimiz xəstəliyin bir növüdür. Bu bildiyimiz qripdir mi, yoxsa daha yeni formasıdır və yaxud da ağır formasıdır? Bildiyimiz qripin hər il yeni forması olur. Bu yenilik deyil. Xahiş edirəm, vətəndaşlarımız da təşvişə düşməsin. Qrip xəstəliyinin hər mövsüm yeni növü olur. Bu virus mutasiyaya çox məruz qalan bir virusdur. Bu virusun bir xüsusiyyətidir və hər il biz onun yeni bir növü ilə rastlaşa bilirik. Bunun üçün də hər il bu xəstəliyə qarşı yeni peyvənd hazırlanır. Baxın, qrip peyvəndi bəlkə də yeganə peyvənddir ki, ildə dəyişir o. Məsələn, keçən il biz aldığımız peyvəndi bu il istifadə edə bilmərik. Bu il bizim ölkəmizə məhz 2023-2024 qrip mövsümü üçün peyvənd gəlib və o peyvənddə dövlət tibb müəssisələrində pulsuz şəkildə, mən bunu xüsusən vurğulamaq istəyirəm, çünki bəzən hiss eləyirəm ki, əhali arasında biraz yanlış məlumatlar var ki, qrip peyvəndi ancaq özəl müəssisələrdədir. Xeyr, qrip peyvəndi dövlət müəssisələrində var, Səhiyyə Nazirliyi tərəfindən gətirilib, Niderland istehsalıdır, 4 valentlidir, nə deməkdir 4 valentli? Tərkibində qrip virusunun 4 fərqli ştamına qarşı immunitet yarada biləcək bir tərkibdir. Tərkibi var və ona görə də çox keyfiyyətlidir. Belə deyək, çox dozalı deyil, hansı ki bəzən istifadədə narahatçılıq yaradır. Hazır yığılmış bir injektorun içində dozası hazırdır. Açılır və o şəkildə istifadə olunur. Mən tövsiyə eləyərdim. Belə bir sual da olur. İcazə versəz onu da açıqlayaram. Bəzi vətəndaşlarımız haqlı olaraq qeyd edir ki, artıq gecdir qrip peyvəndi vurmaq. Mən razıyam, onlar haqlıdırlar. Adətən biz deyirdik ki, qrip peyvəndi oktyabr ayının sonundan başlayaraq vurulmalıdır ki, qrip mövsümü başlayanda artıq bizdə immunitet yaransın. Amma burada bir məsələ var. Burada iqlim dəyişiklikləri çox önəmlidir. Gəlin özümüzə bir sual verək. Bizim bu ilki keçən payızımız və qışımız normalda gördüyümüz payız qışla eynidir mi? Yəni eyni deyil. Hələ də havalar
Bakıda və ölkəmizdə normal dərəcədə soyumayıb. Düzdür, son keçən həftə biz gördük, artıq qışın nəfəsini hiss elədik, amma hələ Azərbaycanda soyuq havalar adətən fevral və mart, hətta Novruz bayramı ərəfəsində görünür və o ərəfədə də əhalin arasında bu xəstəliklər yayılır. Ona görə də qrip vaksini olunmağı da şəxsən mən tövsiyə eləyirəm. Mən özüm dekabr ayının ortalarında, yəni o vaksini vurdurdum və düşünürəm ki, doğru elədim. Yaqub xanım, indi belə bir sual ortaya çıxır. Yəni bu qripə qarşı olan peyvəndi vətəndaşlar hər il vurdurmalıdır? Qripə qarşı peyvənd tövsiyə olunur risk qruplarına. O hər kəsə tövsiyə olunmur. Tamam. Heç vaxt olmayıb, hər zaman belə olub. Xronik xəstəlikləri olan yaşlılar, 5 yaşa qədər uşaqlar bu şəkildə. Çox sağ olun Yaqut xanım. Təşəkkür edirəm ki, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Qeyd edim ki, studiyamızın qonağı Təbibin Departament rəhbəri Yaqut Qarayevaydı və biz onunla birlikdə son zamanlar ölkə ərazisində yayılan müəyyən xəstəlikləri, hepatitanı, qızılcanı və COVID-in müəyyən ştambı deyə qiymətləndirilən o xəstəlikləri müzakirə etdik və eyni zamanda vurğuladıq ki, son zamanlar yayılan həmin o qrip xəstəliyi daha belə deyək ağır formasıdır və mütləq formada yaxınlaşıb həm dövlət xəstəxanalarında, həm özəl xəstəxanalarında peyvənd olunmağınız tövsiyə edilir. Şəhidlər xiyabanında 20 yanvar faciəsi ilə bağlı hazırlıq işləri başa çatıb. İrandan Ermənistana yük avtomobil karvanının hərəkəti qeydə alınıb. Yaxın Şərq müharibəsi sərhədlərdən kənara çıxdı. İsrail ABŞ arasında fikir ayrılığı. Netanyahu-dan açıqlama. ABŞ dostumuz olsa da hər dediyinə razılaşa bilmərik. Davam edirik. Hazırda olan son məlumatla efirimizi davam etdirmək istəyirəm. Təbibə daha bir səlahiyyət verildi və bununla bağlı Başnazir Əli Əsədov qərarı imzalayıb. Uşaq hüquqlarının həyata keçirilməsinə dair elektron məlumat bankının təşkili və aparılması qaydasında dəyişiklik edilib və qərara əsasən elektron məlumat bankının istifadəçiləri Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi, Azərbaycan Respublikası Ədliyyə Nazirliyi, Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi, Səhiyyə Nazirliyi, eyni zamanda Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi, Azərbaycan Respublikasının Dövlət Miqrasiya Xidməti, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi, Yetkinlik Yaşına Çatmayanların İşləri və Hüquqlarının Müdafiəsi üzrə komissiyalar, Yerli İcra Hakimiyyətinin qəyyumluq və himayə orqanlarıdır və yeni dəyişikliklə icbari tibbi sığorta üzrə dövlət agentliyi bu siyahıdan çıxarılıb, onu təbib əvəz edib. Bax, bununla bağlı qeyd etdiyimiz kimi Başnazir Əli Əsədov qərar imzalayıb və keçid almaq istəyirəm daha bir məlumata. Bugün səhər saatlarında Keşlə dəmiryolu stansiyasında silahlı şəxs saxlanılıb və bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatında qeyd olunur və məlumata əsasən dəmiryolu nəqliyyatında polis idarəsi Biləcəri xət polis şöbəsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbirlər nəticəsində Salyan rayon sakini əvvəllər məhkum olunmuş 1990-cı il təvəllüdlü Vahid Əliyev Keşlə stansiyasının ərazisində saxlanılıb. Onun üzərinə baxış zamanı 1 ədəd TT markalı tapanca, 5 ədəd patron və 1 ədəd patron darağı aşkar olunaraq götürülüb və eyni zamanda onu vurğulamaq lazımdır ki, Vahid Əliyev odlu silahı bir müddət əvvəl əldə etdiyini, lakin polisə təhvil verməyərək özündə saxladığını bildirib və bu faktla bağlı da araşdırma aparılır və biz artıq efirimizdə qeyd etmişdik ki, ümumiyyətlə yaxın şərqdə vəziyyət gərgin olaraq qalır. Bu proseslərdə Netanyahunun öz açıqlamaları var və bizim də efirimiz vasitəsilə bu məlumatları diqqətinizə çatdıracağıq. Amma hazırda bir məlumata keçid almaq istəyirəm. Rusiyanın Ermənistandakı səfiri Sergey Kapırkin deyib ki, Rusiya bazasının Ermənistandan çıxarılması gündəmdə deyil. Bax, bu cür bir açıqlama verib
Sergey Kapırkin və onun sözlərinə görə belə siqnallardan xəbərim yoxdur. Mən Ermənistan tərəfinin verdiyi rəsmi bəyanatları rəhbər tuturam. Xüsusən də bazanın çıxarılması gündəmdə deyil. Yəni Rusiya tərəfindən də belə siqnallar olmayıb deyə açıqlamada qeyd olunur və xatırladaq ki, Rusiyanın 102-ci hərbi bazası Moskva ilə İrəvan arasında 1995-ci ildə imzalanmış dövlətlərarası sazişə əsasən Ermənistanda yerləşir və 2010-cu il avqustun 20-sində isə Rusiya və Ermənistan hərbi bazasının yerləşdirilməsi haqqında sazişin müddətini 2044-cü ilə qədər uzadı və Gümrüdəki 102-ci Rusiya hərbi bazasının hava komponenti isə İrəvanda yerləşən Yeribuni avia bazasındadır və artıq səfir açıqlama verdi. Çünki bir neçə müddət bundan əvvəl müzakirələr var idi ki, Rusiya bazalarını Ermənistandan çıxarırmı və dünya mediasında da bu müzakirələr səbəb olmuşdu. Eyni zamanda Ermənistanın yerli mediasında və Rusiya yerli mediasında hazırda isə səfirdən konkret olaraq açıqlama gəldi ki, Rusiya bazasının Ermənistandan çıxarılması gündəmdə deyil. Və daha bir məlumata keçid almaq istəyirəm. ABŞ İnstitutunun məlumatıdır. Ermənistan Rusiyanın qarşısından geri çəkilməyə başlayır. Bu barədə ABŞ-nin Müharibə Araşdırmaları İnstitutu məlumat yayıb və məlumata əsasən qeyd olunur ki, ekspertlərin fikrincə Ermənistan Başnaziri Nikol Paşinyan artıq Moskva qarşısında əyilir. Hərçənd Ermənistanın Rusiya ilə danışıqlara yenidən can atması diplomatik tələ olduğunu deyənlər və bu barədə xəbərdarlıq edənlər də var və qeyd olunur ki, Rusiya mənbələri Moskvadan uzaqlaşdığına görə İrəvanın peşman olduğunu nümayiş etdirirlər və Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun yanvarın 18-də Qərbin məsləhətlərinin Ermənistan-Azərbaycan müharibəsinin normallaşmasına mane olduğunu iddia ediblər və Rusiyanın bu rəhbərlik etdiyi danışıqlar daha perspektivli olduğu da vurgulanır və xatırladaq ki, yanvarın 17-sində Rusiya Xarici İşlər Nazirinin müavini Mikhail Galuzin Ermənistanın Rusiyadakı səfiri Vaqar Şak Artunyanı onun xahişi əsasında qəbul edib və tərəflər İrəvan-Bakı arasındakı sülh prosesini müzakirə ediblər. Təbii ki, Ermənistan tərəfi bu proseslərdən sonra bir daha anlamalıdır ki, sülhə gedən yolda Azərbaycandan başqa ona kömək edəcək heç kim yoxdur və təbii ki, proseslərə diqqətlə nəzər yetirəndə artıq Ermənistanın bunu anladığını və Ermənistan da dərk edir ki, heç bir Qərb tərəfi və yaxud da heç bir Rusiya tərəfi və yaxud da heç bir Amerika Birləşmiş Ştatları tərəfi ona kömək olmayacaq, lakin proseslər ləngiyəcək, sülh istiqamətində apardığımız danışıqlar ləngiyəcək. Bu isə birinci növbədə Ermənistanın öz iqtisadiyyatına vurulan ziyandır, çünki Qarabağı tərk edənlərə belə köməklik edə bilmir Ermənistan tərəfi və keçid almaq istəyirəm. Ermənistan demişkən, İrandan Ermənistana yük avtomobil karvanının hərəkəti qeyd alınıb, daşımanın qaranlıq aparılması və yükün gizlədilməsi onun hərbi məqsəd daşıması ehtimallarını gücləndirir. İrandan Ermənistana üstü brezentlə qapalı yük avtomobillərinin hərəkəti müşahidə olunub. Kaliber.az-ın əldə etdiyi kadrlar əsasən 17 yanvarda saat 17:50 radələrində Hino markalı yük avtomobilləri İranın Nurduz yaşayış məntəqəsindən Ermənistanın Agarak şəhərinə keçib, oradan Meğrinin Legvaz yaşayış məntəqəsinə gəlib. Nəzərə alsaq ki, yükün üstü örtülü olub və nəqliyyat qaranlıq vaxtı həyata keçirilib, onun hərbi təyinatlı olduğuna şübhə qalmır. Bəs bu dəfə Ermənistanı silah təchiz etməyə kim qərar verib? Bir neçə variant var. Siyahıda ilk olaraq Rusiya gəlir. Belə ki, bir neçə gün əvvəl Paşinyanın partiyasının nümayəndəsi, istefada olan general Qagik Melkonyan Ermənistana Rusiya silahlarının daha bir partiyasının gətirildiyini yüksək səslə elan etdi. Paşinyan və onun tərəfdaşları dəfələrlə Rusiyanı pulları artıq ödənilmiş silahları tədarük etməməkdə ittiham ediblər. Bu kontekstdə güman etmək olar ki, Rusiya həmin texnika və silahları Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı müttəfiqinə ötürmək qərarına gəlib və ya İrandan Ermənistana hərbi texnikanın yeni partiyası daşınıb. Xatırladaq ki, 44 günlük müharibə zamanı da Ermənistana İran ərazisindən keçərək Rusiya silah sursatları, texnikası daşınırdı və burada Moskva üçün sual yaranır. O, İrəvanı silahlandırmağa davam etdiyi halda Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin bağlanması üçün özünü necə vasitəsi kimi təqdim edir?
İkinci variant Hindistandır. Paşinyan özü 2022-ci ildə parlamentdə elan etdi ki, Ermənistan Hindistanla hərbi texnika əməkdaşlığı fəal şəkildə inkişaf etdirəcək. Ermənistan Hindistandan çoxsaylı raket sistemləri, özü yeriyən artilleriya qurğuları, tank əleyhinə raketlər, artilleriya radarları, pilotsuz uçuş aparatları ilə mübarizə vasitələri və s. alınmasına ciddi maraq göstərib. Güman etmək olar ki, indi millətçi Modinin hökuməti Ermənistanı silahlandırmaqda davam edir və nəhayət İranın da Ermənistanı silahlandırmaq qərarına gəldiyini istisna edə bilmərik. Bildiyiniz kimi, bu ölkə Zəngəzur dəhlizi ilə bağlı mütəmadi olaraq hədələyici bəyanatlar verir və bildirir ki, Cənubi Qafqazda sərhədlərin dəyişdirilməsi onun üçün qırmızı xətti. Ehtimal etmək olar ki, müxtəlif istiqamətlərdə vəkalət müharibələri aparan Tehran Ermənistanın silahlandırılmasının onun ərazisinə qoşun yeritməkdən daha məqsədə uyğun olduğunu qərar verib. Ola bilər ki, Tehran Azərbaycanın Türkiyə və İsraillə artan hərbi texnika əməkdaşlığına zidd olaraq belə qərar verib. Kalibr yazır ki, burada hər hansı variant baş versə də, Bakının Tehrana təbii sualları yaranacaq. Çünki əldə edilən məlumata görə, iki ölkənin müvafiq strukturları arasında diplomatik yazışmalar olub ki, İran bundan sonra Ermənistana silah daşıması üçün öz ərazisindən tranzit kimi istifadə edilməsinə icazə verməyəcək. İndi isə İran bu razılaşmaları aşkar şəkildə pozur. Bu, şübhəsiz ki, Bakı ilə Tehran arasında yenicə yaxınlaşmağa başlayan münasibətlərdə fəsadlara gətirib çıxaracaq. Və burada fikrimizcə, İran azərbaycanlıları da öz sözünü deməlidir. Axı Ermənistana silah-sursat kərvanları məhz onların yaşadığı ərazidən keçir. Onlar artıq 44 günlük müharibə zamanı özlərini artıq ciddi qüvvə kimi göstəriblər. Sonra İran ikili oyun oynadı. Sözlə Bakını dəstəklədi, əslində isə İravana kömək etdi. Rejimin ikiyüzlülüyü İran-Azərbaycanlılarının kütləvi narazılığına səbəb oldu və onlar miting və etiraz aksiyaları keçirməyə başladılar. Təbriz, Ərdəbil, Urmiyana etiraz aksiyaları bürüdü. Bu etirazlar Azərbaycanlıların təşkilatlanması olmasaydı, İran açıq şəkildə Ermənistana dəstək verə bilərdi. Və bu gündə, əgər ilk olaraq rəsmi Tehran özü çıxıb Ermənistana silah verilməsi məsələsində mövqeyini bildirməsə, rejimin Azərbaycanın düşmənlərini silahlandırmaq kimi çirkin təcrübədən əl çəkməyə məcbur etmək Cənubi Azərbaycanlıların səlahiyyətindədir. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyi Azərbaycandakı digər beynəlxalq missiyalara çağırış edib və bu barədə səfirlik X sosial şəbəkəsində paylaşım edib və paylaşımda qeyd olunur ki, biz bu il yeni və kreativ yaşıl siyasəti həyata keçirmək üçün Azərbaycandakı digər beynəlxalq missiyalara dostcasına çağırış edirik və biz birlikdə ətraf mühiti yaxşılaşdırmağı səbirsizliklə gözləyirik deyə paylaşımda qeyd olunur və bir daha qeyd edək ki, Azərbaycan bu il BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına, yəni COP29-a ev sahibliyi edəcək və bu paylaşım da məhz Azərbaycanın COP29-a ev sahibliyi etməsi ilə bağlıdır və yeri gəlmişkən Amerika Birləşmiş Ştatlarından danışmışkən Amerika Birləşmiş Ştatları İsrail arasında fikir ayrılığı var və bir neçə müddətdir ki, artıq Netanyahu Ağ Evə qarşı çıxır desə, yəqin ki, yanılmarıq. Düzdür, özlərini onlar dünyaya birlikdə hərəkət edən bir komanda kimi təqdim edirdilər, lakin görünən odur ki, bu belə deyil və vurgulamaq lazımdır ki, Ərəb ölkələrinin məhz Həmasın hərəkətlərinə tərəf çıxması və Amerika Birləşmiş Ştatlarının o Qırmızı Dənizdə həyata keçirdiyi proseslər, daha doğrusu Amerika Birləşmiş Ştatlarının narahat edən proseslərdən söhbət gedir. Husilər Qırmızı Dənizdə mütəmadi olaraq gəmilərə hücum edir və bu da Amerika Birləşmiş Ştatlarının narahat etməmiş olmaz və təbii ki, onu vurgulamaq lazımdır ki, ABŞ və İsrail özlərini Birləşmiş Cəbhə kimi dünya ictimaiyyətinə təqdim edirdilər. Ağ Ev deyirdi ki, nə olur olsun biz İsrailin arxasındayıq. İsrail bizim dost, qardaş, strateji müttəfiq ölkəmizdir. İsrail isə öz növbəsində deyirdi ki, təbii ki, biz Amerika Birləşmiş Ştatlarından yardımlar alacağıq və bu yardımlar sayəsində və təbii ki, Qərbin dəstəyi sayəsində Həmasın son silahlısını belə məhv etməyə qadir bir ölkəyik. Amma görünən odur ki, Ağ Ev Qəzza zolağını yenidən işğalı və anklavın blokadada saxlanılması ilə bağlı heç bir təklifi qəbul etməyəcəyini deyir. Netanyahu isə öz növbəsində deyir ki, ola bilər ki, Amerika Birləşmiş Ştatları bizim dostumuzdur, qardaşımızdır, amma bu o demək deyil ki, biz onun hər dediyini edəcəyik. Bununla bağlı sujetimiz var, izləyək. Qəzzanın gələcəyi Amerika Birləşmiş Ştatları ilə İsrail arasında fikir ayrılıqlarına səbəb olub.
İsrail Başnaziri Benjamin Netanyahu ötən gün verdiyi müsahibədə müstəqil Fələstin dövlətinin yaradılması fikri ilə qəti şəkildə razılaşmadıqlarını və buna imkan verməyəcəklərini bildirib. Netanyahu 10 həftədir davam edən İsrail-Həmas müharibəsi ərzində bu mövzu barədə ilk dəfə olaraq qəti mövqeyini bildirib. Əməliyyatlar başa çatdıqdan sonra bu torpaqları ələ keçirməyəcəyik. Lakin müstəqil Fələstin dövlətindən və onun suverenliyindən söhbət gedə bilməz. İordaniyanın qərbindəki bütün ərazilərə nəzarət etməyə davam edəcəyik. Hazırki vəziyyət bunu tələb edir, deyə Netanyahu qeyd edib. Ötən həftə yaxın şərqə rəsmi səfəri çərçivəsində İsrail rəsmiləri ilə görüş keçirən ABŞ dövlət katibi Antony Blinken, İsrail-Fələstin probleminin uzun müddətli həlli üçün yeganə optimal variantın Fələstin dövlətinin yaradılması olduğunu bildirmişdi. Netanyahu isə ötən gün bu mövzuda Birləşmiş Ştatlar ilə eyni fikirdə olmadıqlarını dilə gətirib. Müharibənin əvvəlindən bəri öz doğru bildiklərimizi əsas götürərək hərəkət etmişik. Kimdənsə məsləhət və ya göstəriş almamışıq. Əgər mən İsrailin baş naziriyəmsə, bəzən öz dostlarımıza da yox deməyi bacarmalıyam, Netanyahu deyib. ABŞ Dövlət Departamentinin mətbuat katibi Matthew Miller də ötən gün keçirdiyi brifingdə bu mövzuda fikir bildirib. Onun sözlərinə görə ABŞ İsrailə hər hansısa addımı atması üçün təzyiq göstərmir. Buna baxmayaraq, reallıq budur ki, konfliktə son qoymaq üçün İsrail qarşı tərəfin tələblərini yerinə yetirməyə hazır olmalıdır. Miller bildirib ki, Ərəb dövlətləri hazırda tarixin heç bir dövründə olmadığı qədər İsrail-Fələstin probleminin diplomatik həllinə dəstək verməyə, post-müharibə dövründə İsrailin təhlükəsizliyini və bütünlükdə regionda sabitliyi təmin etməyə hazırdılar. Onlar həmçinin Qəzza zolağının darmadağın edilən ərazilərində bərpa və yenidən qurma işlərinin aparılmasına kömək edəcəklərini də vəd ediblər. Lakin onların bir şərti var, bu da müstəqil Fələstin dövlətinin yaradılması. İsrail qarşı tərəfin şərtlərini qəbul etməzsə, problemləri həll etmək elə də asan olmayacaq. Netanyahu isə çıxışlarında Oslo razılaşması səhvini bir daha təkrarlamayacaqlarını və Qəzzanın terrorçu fabrikinə çevrilməsinə imkan verməyəcəklərini bildirir. Azərbaycanın azadlığı uğrunda mübarizə günü kimi tarixə keçən 20 yanvar faciəsindən 34 il ötür və Şəhidlər Xiyabanında 20 yanvar faciəsinin 34-cü il dönümü ilə bağlı hazırlıq işləri başa çatıb. Daha ətraflı məlumatı almaq üçün əməkdaşımıza bağlanırıq. Hazırda əməkdaşımız Ləman Bayramlı bizimlə Şəhidlər Xiyabanından birbaşa bağlantıdadır. Ləman, sözü sizə ötürürəm. Buyurun, hazırlıqların mərhələsi başa çatıb mı? Salam Vəfa, sabahınız xeyir. Bəli, biz hazırda Şəhidlər Xiyabanındayıq. Azərbaycanın azadlıq və müstəqilliyi uğrunda mübarizənin simvoluna çevrilmiş 20 yanvar faciəsinin sabah artıq 34-cü il dönümüdür və bununla bağlı artıq bir neçə gündür ki, Bakı Şəhər İcra Hakimiyyətinin qurumları tərəfindən cari təmir, geniş təmizlik və abadlıq işləri görülür. Qeyd edim ki, ağacların budaqları budanır, qazon örtüyü yenilənir, yeni güllər əkilir, səkilərdə bütün ərazi yuyulur və qeyd edim ki, bunu operatorumdan xahiş eləyəcəm göstərsin. Xiyabanın girişində al qərənfillərdən ibarət 20 yanvar yazılı xüsusi kompozisiya hazırlanıb və elə kadrlardan da göründüyü kimi hazırda əməkdaşlar həmin kompozisiyanın tamamlanması üzrə işlər görülürlər. Qeyd edim ki, həm də əraziyə güllərdən xalça da döşənir. Digər tərəfdə göründüyü kimi piləkənlərdə ağ və qırmızı güllərlə 20 yanvar sözü yazılıb. Və işlər də davam etdirilir. Biz artıq bir neçə gündür ki, burdan canlı yayımlar edirik 20 yanvar faciəsinə hazırlıq işləri ilə bağlı və bugün artıq həmin işlərin sonuncu günüdür. Gün orta saatlarında işlərin demək olar ki, tamamilə yekunlaşması nəzərdə tutulub və elə kadrlardan da görürsünüz ki, hazırda izdiham müşahidə olunur və yaşından, cinsindən asılı olmayaraq bütün hər kəs buradadır, şəhidləri ziyarət edir, şəhidlərimizin məzarını ziyarət edir. Onlara ehtiramlarını ifadə edirlər.
Qeyd edim ki, bu dəfə şəhidləri çox qürurla anırlar, həmişə olduğu kimi. Çünki artıq Azərbaycan bütövdür və ərazi bütövlüyünü tam bərpa etmiş bir dövlətdir və bununla da xalqımız çox böyük bir qürurla öz şəhidlərini anır və siz kadrlardan da görürsünüz, artıq məktəbli uşaqlar da buradadırlar. Bir neçə gündür ki, onlar gələrək ziyarət edirlər. Eyni zamanda müxtəlif dövlət qurumları da artıq əraziyə gələrək şəhidləri ziyarət eləməyə başlayıblar və əvvəldə də qeyd etdiyim kimi hazırlıq işlərinə artıq bir neçə gündür ki, başlanılıb və bugün günorta saatlarında işlərin tamamilə yekunlaşdırılması nəzərdə tutulub. Hələlik bizim bu saata çatdıracaqlarımız bu qədər idi. Vəfa, söz yenidən sizdən də. Təşəkkür edirik Ləman, həm sizə, həm operatorunuza və onu qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda Şəhidlər Xiyabanındakı hazırlıq işlərinin o tamamlanması ilə bağlı ən son məlumatları əməkdaşımız Ləman Bayramlı ötürdü və onu da qeyd edək ki, 20 yanvar Ümumxalq Hüzün günü ilə bağlı Bakının əsas küçə və prospektlərində nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Bu barədə Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən açıqlama verilib. Yanvarın 20-sində səhər saat 08:00-dan mərasim qurtarana dək Parlament prospekti ilə kəsişən, bitişən küçələrdə avtomobillərin hərəkəti tam məhdudlaşdırılacaq. Hərəkətin məhdudlaşdırılması 20 yanvar faciəsi qurbanlarının xatirəsini yad edənlərin rahat, fasiləsiz və təhlükəsiz hərəkətinin təmin olunması məqsədi ilə həyata keçirilir. Bununla əlaqədar olaraq Mikayıl Müşfiq küçəsi ilə Hüseyin Sovet prospektinin kəsişməsindən, Mikayıl Müşfiq dairəsi ilə Mətbuat prospektinin kəsişməsindən, Mehdi Hüseyn küçəsi, Teleteatr binasının qarşısında İzzət Nəbiyev, Abbas Qulaq Basada küçələrinin kəsişməsindən, yəni Milli Məclisin inzibati binasının arxa hissəsindən Parlament prospekti, Şəhidlər Xiyabanı istiqamətinə bütün nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılaraq istiqamət dəyişdiriləcək. Bu istiqamətdə şəxsi avtomobillərdən mümkün qədər az istifadə edilməsini, ictimai nəqliyyata üstünlük verilməsini tövsiyə edirik. Və 20 yanvar faciəsinin il dönümü günü Bakı metropolitenində silsilə tədbirlər planlaşdırılıb və metronun iş rejimində dəyişiklik edilib. Bununla bağlı hazırda bizim telefon bağlantımız var və Bakı metropoliteninin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Bəxtiyar müəllim hazırda bizimlə telefon bağlantısındadır. Bəxtiyar müəllim, salam. Salam, sizin və sizi dinləyən hər bir kəsin günü uğurlu olsun inşallah. Təşəkkür edirik. Bəxtiyar bəy, artıq vurgulanır ki, 20 yanvar faciəsinin il dönümü ilə bağlı Bakı metropolitenində də silsilə tədbirlər keçirilir. Hər il olduğu kimi bu il tədbirlər nədən ibarət olacaq və hazırlıq prosesləri bitib mi? Bəli, əsas məsələlər metropolitenin iş qrafiki ilə bağlı olacaq. Onu xüsusi qeyd edim ki, sabah metropoliten gücləndirilmiş iş rejimi şəraitində çalışacaq. Bütün infrastruktur, o cümlədən mühəndis texniki qurğuların hər birisi xüsusi nəzarət altında saxlanılacaq. Ən vacib məsələlərdən biri kimi 20 yanvar stansiyası, eləcə də Şəhidlər Xiyabanına ən yaxın məsafədə yerləşən İçəri Şəhər və Elmlər Akademiyası stansiyalarında xüsusi gücləndirilmiş iş rejimi tətbiq etmək üçün əlavə işçi qüvvəsi ayrılacaq. Ki, sərnişin axınının tənzimlənməsi eyni cümlədən sərnişinlərin rahatlığı tam təmin olunsun. Təbii ki, gün ərzində Bakı metropoliteninin qatarları hərəkəti ilə bağlı onu xüsusi qeyd edim ki, 28 may Həzri Aslanov istiqamətində qatarların hərəkəti əsasən 2 dəqiqə yarımlıq intervalla tənzimlənəcək, lakin bu günün xüsusiyyətlərindən biri də ondan ibarətdir ki, sərnişin axını qəfil dəyişə bilər və Bakı metropoliteni buna hazır olmaq üçün ehtiyat qatarlarını xüsusi rejimdə xəttə çıxartmağa hazır vəziyyətdə olacaq. Ən vacib məsələlərdən biri və sərnişinlərimizdən rica edirik ki, qatarlarda stansiyaların adları ənənəvi musiqi parçası və səsləndirmə ilə olmayacaq, yalnız maşinistlər tərəfindən elan olunacaq və stansiyalarda günün ruhuna uyğun musiqi parçaları səsləndiriləcək. 20 yanvar stansiyasında və bütün stansiyalarımızda saat 12 tamamda 1 dəqiqəlik sükutun keçirilməsi üçün hazır vəziyyətdə olacaq bütün qatarlar, yəni qatarlar stansiyalara çıxarılacaq və sərnişinlərə müvafiq şərait yaradılacaq. Ümumiyyətlə, ictimaiyyətin nümayəndələri 20 yanvar günü saat 12 tamamda 20 yanvar stansiyasında sükut dəqiqəsini keçirməyə üstünlük verirlər və həmin an üçün də Bakı metropoliteni bütün tədbirlərini artıq yekunlaşdırıb, başa vurub. Ümumiyyətlə, stansiyanın tərtibat məsələləri bu gecə həllini tapacaq. 20 yanvar stansiyası ümumiyyətlə o gecənin
həm şahidi, həm ən böyük iştirakçılarından biri kimi olmuş 20 yanvar stansiyası və metropolitin əməkdaşları üçün bu xüsusi gündə iş rejimindən əlavə olaraq bu tərtibat məsələlərinə xüsusi diqqət yetiriləcək. Sərnişin təhlükəsizliyi nəzərə alınmaqla çələnglər sütunlarda, platformada nəzərdə tutulub. Eyni zamanda şəhidlərimizin adlarının yazıldığı lövhələrin yanında da xüsusi çələnglər olacaq. Ümumiyyətlə, bütün hazırlıq prosesi bu gecə yekunlaşdırılacaq. Bəxtiyar bəy, təşəkkür edirik. Çox sağ olun ki, ətraflı məlumat verdiniz. Qeyd edim ki, hazırda bizimlə telefon bağlantısında Bakı Metropoliteni İctimaiyyət Əlaqələr Şöbəsinin müdürü Bəxtiyar Məmmədov idi və o Bakı Metropolitenində 20 yanvar faciəsinin 34-cü il dönümü ilə bağlı aparılan işlərlə və eyni zamanda sabah hansı tədbirlər görüləcək onunla bağlı ən son məlumatları çatdırdı və Ombudsman 20 yanvar faciəsinin il dönümü ilə bağlı bəyanat yayıb və bəyanata əsasən Azərbaycan Respublikasının insan hüquqları üzrə müvəkkilinin 1990-cı il 20 yanvar faciəsinin 34-cü il dönümü ilə əlaqədar bəyanatı Azərbaycanın şanlı tarixində həm faciəli, həm də qəhrəmanlıq səhifələrindən biri kimi silinməz iz buraxmış 20 yanvar hadisələrindən 34 il ötdüyündən xəbər verir və insanlıq əleyhinə törədilmiş ən ağır cinayətlərdən biri kimi də tarixə düşdüyünü vurğuluyur həmin bəyanat və bu terror aktı nəticəsində Bakıda və Azərbaycanın bir neçə rayonunda qadınlar, uşaqlar və qocalar da daxil olmaqla 150 nəfər dinç sakin öldürülmüşdü, 744 nəfər yaralanmışdı və 841 nəfər qanunsuz olaraq həbs edilmişdi. Bax, bununla bağlı Ombudsmanın bəyanatında məlumat var. Və hazırda bizim qısa fasiləmiz var, daha sonra yenidən studiyadayıq və elə efirimizi də 20 yanvar faciəsinin il dönümünə həsr edəcəyik. Mərkəzi Bank bugünə olan valyuta məzənlərini açıqlayıb və Amerika Birləşmiş Ştatları dollarının məzənnəsi dəyişməyərək 1 manat 70 qəpik təşkil edib. Azərbaycan manatının ölkənin əsas ticarət tərəfdaşlarının valyutalara nisbətdə məzənnəsinə gəlincə isə bugün Rus rublu 1000 rubl üçün 19 manat 40 qəpikdir. Türk lirəsinin məzənnəsi isə 1000 lirə üçün 56 manat 40 qəpikdən ticarət edilir. Avronun məzənnəsi isə 1 manat 85 qəpik müəyyən edilir. Və beləliklə də ötən günlə müqayisə etsək deyə bilərik ki, manat avro ilə lirəyə qarşı bahalaşıb, amma rublə qarşı isə ucuzlaşıb və qeyd edim ki, hazırda biz Mərkəzi Bankın bugünə olan valyuta məzənnəsini də təqdim etdik son məlumatlar olaraq. Amma keçid almaq istəyirəm hazırda 20 yanvar faciəsi ilə bağlı müzakirəmizə və Azərbaycanın azadlığı uğrunda mübarizə tarixinə qəhrəmanlıq səhifəsi kimi daxil olan 1990-cı il 20 yanvar hadisəsindən 34 il ötür. Azərbaycan xalqının azadlığı uğrunda mübarizliyinin təcəssüm etdirən və müstəqilliyinə qovuşmaq üçün şəhid verməyə hazırlığını bariz nümunəsi olan 20 yanvar faciəsi hər il ümumxalq hüzün günü kimi qeyd edilir. Yanvarın 19-undan 20-sinə keçən gecə Bakıya daxil olan Sovet qoşun hissələri küçələrə çıxıb, öz etirazlarını bildirən dinc əhalini pulemyot və avtomatlardan atəşə tutması nəticəsində həmin gün 147 nəfər qətlə yetirilib. 700-dən artıq vətəndaş yaralanıb. Tariximizin bu səhifəsi hüzün, qürur və azadlıq eşqinin vəhdətindən ibarətdir. Bu tarix qan yaddaşından daha çox azadlıq mübarizəmizin başlanğıc təqviminə çevrilib. Və studiyamızın qonağı var, müzakirə mövzumuz da budur. Studiyamızın qonağı Millət Vəkili Fəzail Ağamalıdır. Fəzail müəllim, salam. Xoş gəlmişsiniz studiyamıza. Fəzail müəllim, biz artıq vurğuladıq ki, 20 yanvar faciəsi bizim azadlığımız uğrunda başlayan bir tarixdir və tarixin belə bir qəribə ironiyası var. 20-ci əsrin 20-ci illərində imperiya daxil olur ölkəyə və müstəqilliyi əlindən alınır ölkənin, amma 20-ci əsrin 90-cı illərində isə bu tamamilə bir fərqli yanaşma olur, imperiya daxil olur, amma müstəqillik uğrunda bir yol açılır və şəhidlər xiyabanı hazırda bizim belə deyək ant yerimizdir. Bizim mütəmadi olaraq uşaqdan böyüyə elə 20 yanvar faciəsi, 20 yanvar günü olmasa da daim ziyarət etdiyimiz məkanlardan, məqamlardan biridir. İstərdim elə bu istiqamətdə müzakirəmizi başlayaq ki, hələ o zamanlarda da Azərbaycanın müstəqilliyini istəmirdilər. Hər şeydən öncə mən böyük qəhrəmanlıq sənnaməsi yaradan Azərbaycanın
azadlığı ve ərazi bütövlüyü uğrunda canlarından keçib şəhidlik zirvəsinə yüksələn qanlı yanvar faciəsi nəticəsində həyatını itirən bütün soydaşlarımızın qarşısında, ruhu qarşısında baş əyirəm, onlara uca Tanrıdan rəhmət diləyirəm. Bu, Azərbaycan xalqının şanlı və qəhrəmanlıq tarixidir. Bu, mahiyyət itibarilə təkcə Azərbaycana qarşı başlanmış olan separatizmə etirazın ifadəsi deyildi. Bu, həm də vətənə bağlılığın, torpağa sədaqətin, azadlığa qovuşmağın dönməz xarakter daşlığını özündə ifadə edən bir xalqın iradəsinin ifadəsi idi. Azərbaycan xalqının iradəsinin ifadəsi idi. 20 yanvara yol 1987-ci ildə Ulu Öndərimiz Seyid Əliyev Moskvada hakimiyyətdən uzaqlaşdıqdan sonra başlamış və xüsus olaraq Qarabağda Kremlin himayə etmiş olduğu birbaşa Ermənistanın təşkilatçılığı ilə başlanmış olan separatizm və bu fonda Qərbi Azərbaycanda yaşayan 250 mindən çox soydaşımızın vəhşicəsinə deportasiya edilməsi ilə başlanan bir yoldur. Və o hadisələrin işrəkçisi kimi xatırlayıram ki, məhz 1988-ci ildən başlayaraq 1990-cı ilə qədər, yanvar hadisələrinə qədər Azərbaycan xalqı bütün Azərbaycan ərazisində Bakıda azadlıq meydanında milyonların iştirak etdiyi böyük mitinglərlə xüsus olaraq 1988-ci ilin noyabr-dekabr aylarında fasiləsiz gedən və meydan epopoyası kimi tariximizə daxil olan anlardan başlamış, ta sonraki illərə, sonraki günlərə 90-cı ilə qədər Azərbaycan xalqı bir gün belə dayanmadı. Kremlə, Ermənistanın təcavüzünə, separatizmə qarşı özünün kəskin, ardıcıl, sistemli iradəsini və bu iradəyə sökənən mübarizəsini ortaya qoydu. Azərbaycan xalqının aparmış olduğu bu mübarizə mahiyyət etibarilə bütün Sovet İttifaqında ayrı-ayrı xalqların ayağa qalxaraq öz hüquqlarını, azadlıqlarını təmin edilməsinə son dərəcə həlledici təsir göstərdi. Mahiyyət etibarilə 90-cı ilin 20 yanvarında Sovet Silahlı Qüvvələrinin bütün arsenalı Azərbaycana təcavüz etdi. 1990-cı ilin yanvarın 19-unda gecə Bakı şəhəri dörd bir yandan təcavüzə məruz qaldı. Əli yalın olan gənclərimiz içərisində gənclərimiz vardı, yaşlarımız vardı, qadınlarımız vardı, hətta yeniyetmələrimiz də var idi bu hərəkatın içərisində və onlar təpədən dırnağa qədər silahlanmış, zirhli texnikalarla vəhşi cəzinə Bakıya təcavüz etmiş bir ordu ilə Sovet Silahlı Qüvvələrinin bütün arsenalı üzə idi. O zaman bu silahlı qüvvələrə Bakıda Bakı əməliyyatına SSR-nin müdafiə naziri Marshal Yazov rəhbərlik edirdi. Görün, nə dərəcədə bu hadisə Kreml üçün ciddi xarakter daşıyırdı ki, görünməmiş bir şəkildə bu əməliyyata Yazovun özü rəhbərlik edirdi. Sona qədər də o əməliyyatı başa çatdırdıqdan sonra Yazov deməli Bakını tərk etdi. Həmi Müdafiə Nazirliyinin, həmi Dövlət Təhlükəsizlik Komitəsinin, həm də SSR Daxili İşlər Nazirliyinin daxili qoşunlarının
və ayrı-ayrı qoşunlara tabi olan xüsusi təyinatların böyük bir dəstəsi Bakıda, Lənkəranda, Neftçalada böyük faciələr törətdi. Və əli yalın insanları harada gəldisə küllələdi. Hətta öz iş yerinə gedən bir, hatırlayıram, onların adlarını unutmuşam, iki alim Sumqayıt yolunda, Bakı-Sumqayıt yolunda tankın həmin maşın üzərinə gedərək onları tankın altında faciəli şəkildə öldürülməsinin belə şahidi olduq. Gözü qızmış, harınlamış Sovet ordusu əslində öz vətəndaşlarına qarşı belə bir vəhşilik törətdilər. Fəzay müəllim, əslində Sovet ordusu da, Sovet hakimiyyəti də o dönəmlərdə bilirdi ki, əslində bəhanə gətirdikləri Bakıda və digər ərazilərdə törətdikləri o qətillərdə əhali silahsız idi. Yəni onlar deyirdilər ki, güya əhalidə silahlar var və s. amma 20 yanvar faciəsi bir daha sübut etdi ki, xeyr, elə deyildi. Əli silahsız insanların üzərinə hücum oldu və istərdim reşitolarımızdan xahiş edək ki, 20 yanvar faciəsinin 34-cü il dönümü ilə bağlı görüntülər var. Məhz Şəhidlər Xiyabanından canlı yayımımızı təqdim edək və niyə Şəhidlər Xiyabanına toxunmaq istədim? Çünki Şəhidlər Xiyabanı, qeyd etdiyimiz kimi, bizim ant yerimizdir, müqəddəs yerimizdir. Heç kimə sirr deyil ki, 90-cı ildə qazıntılar zamanı orada 18-ci ilin qalıqları da tapıldı, Azərbaycanlıların qalıqları da tapıldı və orada indi uyuyan, orada indi dəfn olunan bizim şəhidlərimiz silahsız şəhidlər idi ki, onlar orada silahsız həyatlarını itirdi və elə siz də vurguladınız ki, Sumqayıt yolunda tankla alimlərin üzərindən keçmişdi. Yəni, o alimlərin silahları yox idi ki. Tamam. Bu bir daha sübut edir ki, bu məqsədli, planlı şəkildə həyata keçirilən bir qətl hadisəsi idi, terror idi. Tamamilə doğrudur. Çünki bu, əvvəlcədən Qarbaçov tərəfindən, onun rəhbərliyi altında SSR-nin rəhbərliyinin və hüquq mühafizə orqanlarının başçılarının, rəhbərlərinin birgə müşavirəsində hazırlanmış bütün elementlər dəqiqliklə müəyyənləşmiş bir əməliyyat idi. Bu əməliyyat nəticəsində sadəcə olaraq iki məqsəd qarşıya qoyulmuşdur. Birinci, böyük coşqu ilə Kremlin antimilli siyasətinə və Azərbaycana qarşı ədalətsiz mövqeyinə qarşı mübarizəyə qalxan və bu mübarizədə son dərəcə ardıcıl mövqe tutan Azərbaycan xalqını iradəsini qırmaq və Azərbaycan xalqın iradəsini qırmaqla bütün Sovet İttifaqında yaşayan xalqlara ibrət dərsi vermək idi. Nəticə etibarilə Qarbaçov digər bir tərəfdən heç şübhəsiz ki, Qarabağın Azərbaycandan qoparılaraq, götürülərək Ermənistana verilməsi məqsədi daşıyırdı və Qarbaçov, onun həyat yoldaşı birbaşa erməni deyək ki, diasporunun, ermənilərin tam təsir altındaydı və eyni zamanda Qarbaçovun ətrafında Kremdə çoxsaylı ermənilər də var idi. Onlar illər uzunu belə bir planın həyata keçirilməsini arzulurdu və mən xatırlayıram ki, 90-cı ilin yanvar ərəfəsində belə bir şaya yayılırdı ki, ermənilər deyirdilər ki, Azərbaycanı Livana, Bakını Beyrutə çevirəcəyik. Bax, bu dövrdə yegan olaraq Azərbaycan xalqının haqq səsini dünya çatdırmaq üçün Ulu Öndərimiz Seyid Əliyev 1990-cı ilin yanvar ayının 21-də öz ailəsi ilə bərabər, cənab prezidentimizlə, Sevil xanımla bərabər Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gəldi. Orada Moskvada fəaliyyət göstərən xarici jurnalistlərin qarşısında çıxış edərək bu baş vermiş olan bu qanlı hadisəni pislədi, Azərbaycan xalqı ilə bərabər olduğunu söylədi və bunu Azərbaycan xalqına qarşı təcavüz kimi, eyni zamanda cinayət kimi qiymətləndirdi. Daha sonra, əslində deyim ki, bunu Mirzə Xəzər vasitəsilə bizim hər birimiz eşitdik, Azadlıq Radiosu ilə və bu Azərbaycan xalqında çox böyük təskinlik yaratdı, çünki Fatikollu Azərbaycan xalqı yerli hakimiyyət orqanlarının, rəhbərlərinin məsuliyyətsizliyi və həm də deyərdim cinayətinə görə
həm də bu hadisə baş vermişdi. Yeganə olaraq Heydər Əliyev bizim xalqı ilə o zaman bərabər oldu və 1990-cı ilin xatırlayam noyabr ayında Heydər Əliyev Naxçıvanda deputat və Azərbaycanın deputatı seçilərindən sonra onun ilk yığıncağında məhz 20 yanvar hadisələrinə hərbi deməli, siyasi qiymət verərək bunu Azərbaycan xalqına qarşı təcavüz, Azərbaycan suverenliyinə qarşı təcavüz və Azərbaycan xalqına qarşı cinayət kimi dəyərləndirdi. Və Heydəliyevin hakimiyyətə gələnə qədər 1994-cü ilin martına qədər faktiki olaraq 20 yanvar hadisələrinə hərbi siyasi qiymət Azərbaycan dövləti səviyyəsində verilməmişdi. Və bu həmin Ayaz Mütəllibovun böyük günahı idi, bağışlanmaz günahı idi. Eyni zamanda bir il hakimiyyətdə olan Azərbaycan xalq səviyyəsi müsabət cütlüyünün böyük günahı idi ki, 20 yanvar hadisələrinə hərbi siyasi qiymət verməmişlər. Və bu məsələ Milli Məclisdə müzakirə olundu və ona hərbi siyasi qiymət verildi və burada da bunun məqsəd və vəzifələri SSR tərəfindən şərh olunaraq birbaşa Qarbaçovun şəxsi keyfiyyətləri ilə, onun diktator düşüncələri ilə əlaqələndirilərək bunu Azərbaycan xalqına qarşı təcavüz, Azərbaycanın suverenliyinə qarşı qəsd kimi dəyərləndirilir və bu artıq hərbi siyasi qiymətini tapdı və bu prosesdə iştirak eləyən, yəni bu təcavüzə iştirak eləyənlərin hər birinin adı çəkildi. Çox təəssüf ki, bizim imkanımız olmadı ki, onlara qanun çərçivəsində cəzanı verə bilək, çünki buna bizim, necə deyirlər, faktiki olaraq imkanımız yox idi. Beləliklə, əslində bu 20 yanvar hadisələri Azərbaycan xalqının qəhrəmanlıq tarixidir. Və mən deyərdim ki, onlar Azərbaycanın azadlığı, müstəqilliyi və ərazi bütövlüyü uğrunda xalqımızın vermiş olduğu ilk şəhidlər idi. İndi onların ruhu şaddır. Çünki separatizmin yuvası dağılıb, yerlə bir edilmişdir. Müzəffər Ali Başkomandan, möhtərəm cənab prezidentimiz, özünün bütün fəaliyyətini, potensialını Azərbaycanın ərazi bütövlüyünü təmin etmək, işğala son qoymaq üçün səfərbərliyi alaraq artıq 2020-ci ilin deməli sentyabrından başlayıb, noyabrın 8-də başa çatan 44 günlük zəfərlə və 2023-cü ilin sentyabrında 24 saatlıq antiterror əməliyyatı ilə bütövlükdə Ermənistanın təcavüzünə, niyyətlərinə, onu illərdən bəri həyata keçirmiş olduğu böyük Ermənistan kimi ideyalarına son qoydu, onu yerlə bir etdi və Azərbaycanda separatizmin kökünü kəsdi. Və beləliklə, həm də deməli, cənab prezidentimiz Ali Başkomandan 20 yanvarda canlarını Azərbaycanın ərazi bütövlüyü və azadlığı üçün qurban verənlərin intiqamı alındı. İndi onların ruhu şaddır. Çox sağ olun Fəzail müəllim. Təşəkkür edirik ki, studiyamıza gəldiniz və müzakirəmizdə iştirak etdiniz. Qeyd edim ki, studiyamızın qonağı millət vəkili Fəzail Ağamalı idi və biz onunla birlikdə 20 yanvar faciəsini müzakirə etdik. 20 yanvar faciəsindən 34 il ötür və bu 34 il ərzində Azərbaycan xalqı, Azərbaycan dövləti bir an belə olsun şəhidlərini unutmadı və bugün Azərbaycanın 20 yanvar şəhidləri də daxil olmaqla bütün şəhidlərinin ruhu şaddır. Çünki Azərbaycan artıq suveren ərazilərini bərpa edib. Azərbaycan artıq 90-cı illərdəki o imperiyanın girib dağıtdığı şəhidlərini verdiyi Azərbaycan deyil. Azərbaycan artıq güclü ölkədir və artıq öz siyasi iradəsini dünyaya diktə edir. Bu saata və bugün olan müzakirələrimiz bundan ibarət idi. Bazar ertəsi yenidən 9-dan 11-ə kimi ən son məlumatlarla qarşınızda olacağıq. Yenidən görüşmək ümidi ilə hələlik.